Verilişin sponsoru Kristal Ticaret Mərkəzi. Maraqlı insanları tapıb maraqlı veriliş çəkmək həm mənim, həm də ekran qarşısında əyləşib bizi izləyən tamaşaçıların elə marağındadır. Hər vaxtınız xeyir olsun. Ayrı bir televiziyasında yaxşı ki varsan verilişi başladı. Bəli, gördüyünüz kimi hal-hazırda biz Qaradağ rayonunun Lökbatan qəsəbəsindəyik. Həmin o maraqlı insan Pərvin isə elə bu qəsəbədə yaşayır. Biz gedib Pərvini daha yaxından tanıyacağıq. Elə isə vaxt uzatmadan birbaşa gedirik Pərvingilə. Bir şey də qeyd edelim ki, bugünlər sözsüz ki, elə maraqlı, nəğməli qonağımız da var. Yadımdan çıxmışdı. Görüşərik birazdan. Bəli, hal-hazırda gəldik çatdıq Pərvingilin mənzilinə. Pərvin bizi gözləyir, gedək qapını döyək görək. Qapını kim açıb, bizi kim qarşılayacaq? Getdik. Gəlmək olar. Salam aleyküm. Pərvin. Salam, Pərvin bəv. Necəsən? Yaxşıyam, şükür Allah, sağ ol. Pərvin, çox maraqlı insansan. Mən verilişi çəkməmişdən öncə səni araşdırdım. Sənin haqqında biraz məlumat topladım, amma bugünkü verilişimizdə bütün məlumatları sən bizə verəsən. Çünki sən bizə verəsən. Çünki səni mən tanıdım, amma səni Azərbaycan xalqı tanımalıdır. Əslində tanıyırlar səni. Biraz daha geniş tanımalıdır. Mən Məmmədov Pərvin, Parapowerlifting idman növü üzrə olimpiya üçüncüsü. İnşallah söhbətlərimiz qabaqdadır. Buyurun, keç evə. Pərvin artıq deyir ki, keçək evə, masa arxasında əyləşək, Pərvini orada daha yaxından tanıyacaq. Pərvin, burada ata samavar qaynadır, samavar qaynadır. Gözəl insan. Aycan. Samavarla deyəsən aran yaxşıdır. Hə, əlbəttə. Kebabla necədir? O da, hə. Kebab bişirmək. Ha, problem yox. Samavar qaynatmaq sənlikdir. Əlbəttə. Qarabağlı olasan olmasın deyirsən. Qarabağlı. Əlbəttə. Hansı tərəf? Cəbrail. Cəbrail. Görürsən də qohumlarım tapmışam. Bir az da xırdalasa biz qohum çıxacaq. Cəbrail, Füzuli. Fərqi var ki. Biz keçirik içəri. Siz keçin, mən də samavar çayını, samavar çayını gözləyirəm. Mən ən çox əlbəttə gətirirəm. Buraya qaynadıb gətirirəm. Gün o gün olsun gedək Cəbraildə bax belə çəkiliş eləyək, elə samavar. Orda kebab zad olsun. Nə bacarsan boş boş durub orada ona bax. Boş dur. Çəkə bilərik indi. Vaxtınız varsa. Yo yo yo. Vaxtımız yoxdur onu. Şey, inşallah mütəkkə Cəbrail. İnşallah. İnşallah. Gördü, bu mənə pis-pis baxır, indi deyəcək ki, gəkir çıçəri görüm. Yox, əstəfələ, xoş gəlmiş, buyurun. Keçək, buyur, buyur. Bəli, gəldik hal-hazırda Pərvingilin mənzilinə. Keçək içəri, Pərvin. Hə, burada bizi qarşılayan bir dənə dostumuz var. Salam aleyküm. Necəsiniz? Necəsiniz? Adınız nədir? Ceyhun adım. Ceyhun, məşq yoldaşım. Bəli, məşq yoldaşım. Bir yerdə məşq edirik. Yarışlara, təlim məşqlərə bir yerdə gedirik. Dostumdur, yoxsa məşq yoldaşım? Həm dost, həm qardaş, məşq yoldaşım. Belə qohumdur, yoxsa? Yox, xeyr. Bu qəsəbədə yaşayırsınız? Xeyr, burada yaşamır. Şəhərdə yaşayır, harada yaşayırsınız? Mən Enzeys qəsəbəsində qalıram. Enzeys qəsəbəsində. Gəl əyləşək, Pərvin. Qəhrəmanlarımızı daha yaxından biz tanıyaq. Neçə ildir idmanla məşğulsan, neçə yaşından? Mən 2014-dən idmana başlamışam. 8 ildə hal-hazırda bu idman növünə məşğulam, parapowerlifting. Bu sənin içində olan bir hiss idi, yoxsa məsəl üçün valideynlər tərəfindən sən göndərildin bu idman növünə? Bu maraqlısı oldu, bu yox. Mən əslində idmandan çox əlaqəm yoxdur, düzün sözünü isəm. Yəni, həvəskar olmuşam, yəni idmanda çox meyli olmamışam. Əsas rəssam olmuşam, 9 il rəssamlığa getmişam. Bəzi səbəblərdən yaxşı oxumadığıma görə rəssamlıqda imtihanı, əzməzim zadə imtihanı vermişdim, keçə bilmədim. Əl qabiliyyətindən keçdim, çəkməkdən, testdən keçə bilmədim, riyaziyyat, ingilis fənlərindən yaxşı oxumadığıma görə. Yəni, ondan sonra bu idmana təsadüf oldu. Dostlarımla gəzəndə, Səməd Uğun Parkı tərəfdə, 28 tərəfdə gəzəndə bir mağazına girmişdim, telefon mağazası. Orada bir qardaş vardı, o mənə deyir ki, bəs belə-belə
qısırlı insanları, ya boy balaca, sən də boyun balacaqda. Sənə görə bir dənə idman növ var, müəllim var. O müəllimin adı Elnur Şıxəliyev idi. Əvvəl yasamal inşaatçılarda aşağıcına qələbənin qurğunun yanında zalımız vardı. İlk orada məşq eləmişdim. Elnur Şıxəliyev dərs demişdi. Mənə ilk müəllimim olub. Böyüyəcəkdə olub, o da mənə ilk dərs deyən insanlardan biri idi. Yəni, onun yanına getdim atamla. Baxdıq, iç qaldırdığım çəkib, 40 kiloqram oldu orada. Baxdı, deyək ki, bunun gələcəyi var, yaxşıdır, eləyə bilər. Düzdür, biraz atam qoymurdu ağırlığa görə ki, boyun balacadır, ağırlıq sənə nəyə lazımdır, rəssamlıq eləyirsən də. Təbii ki, mən də istədim ki, gəlin bəxtimi sinim, bəlkə ola bilər ki, həyatda bilmək olmaz ki, mənə olacaq. Dedim, bəlkə məşhur olaram. Bəlkə gedir. Artıq məşhursan da, məşhur olaram nədir? Mən oradan bura gəlib səni çəkirəmsə, göstərirəmsə, deməli məşhur adamsan sən. Allah kimi ərz olsun. Yəni, o əvvəl təzə gedəndə deyə fikirləşirdim elə bir şeylə. Dedim, bəxtimi sınayım da, həyatda bilmək olmaz nə olacaq. Bəxtimi sınadım, şükür olsun Allah. İlk yaşımda Ağsuda ikinci yer olmuşdum. Yavaş-yavaş nailiyyətlərim narda gəldi, yavaş-yavaş məşq elədim. Rəssamlıqla hal-hazırda məşğul olursan? Yox, rəssamlıq hal-hazırda ikinci plandadır. Yəni, rəssamlıqla çox məşğul olmuram. Arada sırada həvəsimi düşəndə şəkillər çəkirəm. Çəkdiyin nə şəkillər var? Misal üçün, mən burada divarda sən yəni, hər hansı bir şəkili görmədim. Bəlkə də sənin özəl otağın var ki, orada var. Əgər varsa da, yəqin ki, birazdan orada keçərik, elə o şəkilləri də görərik və yaxud da bura gətirərik, burada çəkərik. O şəkillər sözünüzü yəni, asmamışam heç bir yana. Onları qoruyub saxlayıram qıraqda, yəni ortalıqda çox saxlamıram. Mən gəlmişəm, indi sən şəkillərimi görməyim, sən qoruyub saxlayıram. Sandığa qoymuşam. Yox, yox, aşağıda, evin aşağısında patvalı. Yəni onlar çox məşğul olmayan deyə istəmirəm. Ortalıqda qalıb toz basın, pis olsun. İnşallah birazdan göstərərəm. Neçədən şəkilim var? Xoşuma gələn neçə şəkilim var? Ümumiyyətcə, yəni o sualı əslində mən verməyim bəlkə də düzgün çıxmaz. Çünki sənin çəkdiyin rəsimlərin hamısı sənin üçün doğmadır. Amma deyirsən ki, bu şəkil mənim üçün bambaşqa bir şeydir də. Çünki bu, deyirik, keyfimi köh vaxtı çəkmişəm bunu, loru diləndə desək. Elə neçədən şəkilim var, yoxsa elə hamısı elədir? Vallahi elə şəkilim deyəndə ki, hamısı elədir. Yəni, hamısı da eyni. Ərvin, səmimi cavab ver, xahiş eləyirəm. Vallahi həqiqətən də eynidir. Yəni, hər şəkimə eyni fikirdə, eyni həvəsdə yanaşmışam. Yəni, heç bir şəkimi bir-birinə ayırmamışam. Hansı yarışlar var qarşıda, yəni onu hazırlaşırsan? Və yaxud da ki, indiyə qədər ən böyük nailiyyətin nə olub? Və yaxud da ki, bundan sonra o nailiyyəti əldə eləmək istəyirsən? Mənim ən böyük nailiyyətim olimpiya turnusu olub. Yəni, indiyə kimi də nailiyyətdə olub, Avropa çempionu. Dəfələrlə Dünya Kubokunun birincisi, ölkədə rekord eləmişəm, Azərbaycan çempionu olmuşam dəfələrcə. Yəni, bu mənim üçün böyük bir nailiyyət, ən çox da mənim üçün. Mən düzdür, hərbi xidmətdə olmamışam və ya səbəbəcə boyuma görə. Mənim üçün ən böyük mükafatım Prezidentimiz İlham Əliyev mənə Vətən Xidmətə Görə Ordenini tərtif etməsidir. Üçüncü dərəcəli Vətən Xidmətə Görə Ordenini. Yəni, bu mənim üçün ən böyük mükafatdır. Çünki mən əsgərlər, qazilərimiz o medalları alanda, sinələrini, ordenləri taxanda, yəni mən də arzum bir əsgərə gitmədim. Təbii ki, boyuma görə gidənmədim. Yəni, onlar o medallarında mən də istəyirdim. Amma Prezident mənə təqdim edir, yəni mənim üçün ən böyük nailiyyət o oldu. Ne gözündə oldu? Şəhidlərimiz yatmış, işləmiyor. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Duyğusal insansan. Duyğusal deyəndə valla, o şəhidlər yada çıxanda istəsəm özümün asılı deyil. Onu da biraz pis olur. Bunu hər kəs pis olur. Amma öz çalışdığım qədər öz gücümlə vuruşaraq, əziyyət çəkərək olimpiyadada layiqincə çıxışımı elədim, üçüncü yer medalımı aldım, bayrağımızı qaldırdım. Təbii ki, çoxlu qızıl medallarımız oldu olimpiyadada. Yəni, bu qalib ölkənin qalib idmançıları əlbəttə ki, yəni şəhidlərimiz
qazlarımız o bayraq orada dalğalandırılsa, yəni biz də bunu eləməli idi. Yəni bizim borcumuz idi. Baxmayaraq ki, orada müharibə vardı. Yəni buna görə də mən çox sevindim ki, mən həm vətənin xidmətə görə oradan almışam, həm də ki, şəhidlərimizin çəkdiyi əziyyəti qaldırdığı bayrağı biz yerə vurmadıq, biz daha da qaldırdıq. Yəni onların getdiyi yolu az da olsa biz də getdiyi bir idmançı olaraq. Neçə ildə artıq dostluğumuz var? Artıq 4 ildir deyərdim, çünki dedim ki, 2018-dən fəaliyyətə başlamışam və... Artıq samovar çayımız da gəldi. Gəldi samovar. Bayaqdan mən gözləyirdim samovar çayını. Çünki neçə vaxtdır ki, bölgələrimizə getmirəm, rayonumuza getmirəm. Elə bir yerdə də yaşayırıq ki, samovar çayı çox da dəmli. Çayı ən çox nə ilə dəmləyirsən? Ot olaraq da belə deyim, kək otu ilə, adi çay ilə. Yox, kək otu ilə. Deməkcə, hər hansı bir... Yox, ən çox kək otuya üstünlük verirəm, müxəyinə. O, başqa ləzzət olur. Cəbrayildən gəlmə kək otu var. Yox, onu yalancı olaram. Cəbrayildən gəlmə yoxdur, amma kək otu var. Haradan gəlir? Qubadan. Qubadan gəlir. Hə, Qubadan. Qubadan da Azərbaycanın bütün bölgələri gözəldir sözsüz ki, amma o torpaq həsrəti var da. 30 ildə biz onu gözləyirdik. Əlbəttə, 30 ildə gözləyirdik. Bəlkə Cəbrayildən gəlib indi saxlamışsan evin bir küncündəki belə də, yəni çox istədiyimiz bir adam gəlində, düzdür, mən hər adam çox istəmir, amma çox istədiyimiz adam gələndə dəmləyib verərik də çay içər. Dəmləyərik də indi. Neçə yaşınız var? Mən 50-nin içindəyəm. 50. Yəni, mən 50 yaş, inanın ki, bəlkə də ekran qarşısında əyləşib bizi izləyən tamaşaçılar da deyə bilər ki, coşqun düz deyil, amma mən sizə 50 yaş vermərəm. Onda tez ailə qurmuşuz. 21 yaşında. 21 yaşında, yaxşı yaşda qurmuşuz. 21 yaşında. Neçə övlad var? 3. 3 övlad. Hə, 2 oğlum, 1 qız. 2 oğlum, 1 qız. Pərvində fiziki məhdudiyyətlik vardı, yoxsa başqa övladlarda da var belə bir... Yox, Pərvində var. Amma qızla o bir oğlumda bir həylə seçilmir. Hə. Onların da boy... Yox, məsələn... Hündürdür. Hə, hündürdür. O biri Eltonda bir balaca fərqi var Pərvindən. O ilə fəxr edirəm ki, mənim belə bir övladım var. Çay qaldı, mən 2 saatdə çay gözləyirəm. Çay gözləyirəm mən. Biz Ceyhunla söhbətimizi yarımçıq saxlamışdıq. Ceyhun, səndə fiziki məhdudiyyətlik nədədir? Məndə fiziki məhdudiyyətlik hal-hazırda, məsəl üçün, çəliklər vasitəsilə yeriyirəm, əsas ayaqlarda da. Amma məncə, bu fiziki məhdudiyyətliklə mən alışmışıq. Çünki götürəndə biz hal-hazırda fiziki idmanla məşğulluq, ağırlıq qaldırmağa gördüyüz kimi. O göz görərək deyirik fiziki məhdudiyyətlik. Bəli, bəli, eynən. Amma fiziki güc sizdə, bəli, mən artıq sizdə çəkinirəm. Bəli, fiziki, biz ümumiyyətlə, məhdudiyyət məncə insan şuuruna deyirəm ki, məhdudiyyət yoxdur. Məhdudiyyət məncə düşüncələrimizdə, beynimizdə olmasın. Bir insan istədiyi ki, istədiyi bir nailiyyəti, bir məqsədi qarşısına qoysa, istiqamətlənsə, aşa bilməyəcəyi bir, belə deyim, istək, nailiyyət yoxdur. Yəni, yetər ki, istəsin və qarşısına məqsəd qoysun. Ondan sonra hər bir şeyi başarmaq təbii ki, mümkündür məncə. Ona görə, dediyimiz kimi, gördüyünüz kimi fiziki məhdudiyyət var, amma onu da biz açmışıq, artıq fiziki güclə məşğulluq, ağırlıq qaldırmanın. Onu da bir növü biz yenmişik, açmışıq. Hal-hazırda neçə yaşım var? Hal-hazırda mənim 30 yaşım var. Neçə kilo olsa? 54 çəkdə elə... Işte. Ən çox qaldırdığın ağırlıq nə qədər olub? Hal-hazırda, amma dediyim kimi, mənim təcrübəm az olduğu üçün hal-hazırda 150 civarıdır. Düzdür, bu mənə bəs eləmir Avropa arenasında və digər dünya arenada daha yüksək nəticələrə gəlmək lazımdır. Düşünürəm ki, onun öhdəsindən gələcəyəm. Çünki mən yeniyəm və üzərimdə işləyirəm. Mən 50 kilo qaldıra bilməm. 150 kilodan deyir, mən deyirəm, mənə bəs eləmir. Bu nə deməkdir? Bu az bir nailiyyətdir. Çünki... İdman üçün. Bəli, idman üçün az nailiyyətdir. Dini olduğum üçün bu hələ mənim üçün çox azdır. Və inşallah bu nəticəni qarşıma qoymuşam, artıracam və buna nail olacam. Neçədir qarşıma qoyduğun məqsəd? Yəni, bu qədər mən qaldırmalıyam. Neçə kilo? Ən azından öz sözümüzü demək üçün dünya arenasında 170-dən yuxarı olmalıdır ki, rəqiblər arasında özü göstərə biləsiniz.
O çəki iləndir, tutaq ki, sən misal olaraq 54-56 kilosan, düzdür. Bəli, bəli. 56 kiloda, 54 kiloda deyirlər ki, misal üçün, sən 170 kilo, 180 kilo qaldırmalısan. Bu çəkiyə görədir, yoxsa bəli, eynən, ümumi... Çəkiyə, yox, eynən, çəkiyə görədir. Məsəl üçün, Pərvin bu gündə 49 çəkidə mübarizə aparır, mən 54, 54-dən yuxarı 59 var, sonra 65 və bu cür şəkildə 5 kilo, 10 kilo idmançının çəkiləri artır. Bizim 54 çəkisində olan rezultata baxdıqda, yəni nəticələrə baxdıqca ən böyük, yəni üçüncüyü nəzərdə tuturam. Çünki mən aşağı yerləri nəzərdə tuturam. Çünki üçüncülük əsasən medal edir. Bəli. Üçüncülük və üzəri də yəni ki, 2-1. Bu təbii ki, bu yerlərə medal verilir. Yaxşı Pərvin, sənə belə bir sual verim. 49 kiloda sənin çəkinə? Bəli, 49 kiloda. Bəs 49 kiloda ən çox qaldıran hansı ölkənin idmançısıdır? Yəni, nə qədərdir çəkisi o qaldırdığı ağırlığı? Hal-hazırda 49 kiloda İordaniyalı idmançıda 174 kilo qaldırır. İkinci yerdə Nigeriyadır, o da 173 qaldırır. Hal-hazır bu ildə ki, rezultat. Və üçüncü yerdə Türk idmançısı 164 kiloqram qaldırır. Pərvin nə qədər qaldırıb ən çox ağırlıq? Oğlum, mənim ən çox qaldırdığım... Yarışda ən çox qaldığım 157 kiloqram olub, olimpiyadada ən yüksək nəticəm. Amma belə özümü məşq eləyəndə zalda 165 kiloqram qaldırmışam. Bir şey qalmayıb ki, ay Pərvin. İnşallah ki, çalışacağım onda. O rekoru qırmaq istəyirsən, rekord? Rekordu təbii ki, hər bir idmançı kimi mən də istəyərəm. Yəni, başardığım qədər, qismətdə nə varsa olacaq, yəni, həyatda bilmək olmaz. Ola bilər rekord da qırarım, ola bilər olimpiyat çempionu da ola bilərəm. Yəni, bu insanın özü nasıldır? Bizdən ayrılmayın. Bura çox maraqlıdır. Pərvin, Ceyhun, bizim sizə bir gözəl sürpriz var. Əslində, verilişin əvvəlində çox vaxtı tutaq ki, siz seçirsiniz ki, hansısa bir ulduzumuzu görmək istəyirik, hansısa bir sənətkarımızı görmək istəyirik, hansısa aktyor və aktrisamız olsun, müğənnimiz olsun, fərq yoxdur. Amma biz sizə elə bir şans bıraxmadıq, amma sizə qəşəng filan sürpriz elədik. Bilmək istəyirsiniz o nədir? Əlbəttə ki. Səncə nə olar? Yəni, nə isə alıb gətirməmişəm sənə? Başa işləyəm. Valla, sürpriz o qədər var ki. O qədər də, ad üstündə. Və səncə? Sürprizi nədən olduğunu deyilsin, yəni sürprizi... Təxmin nə ola bilər? Nə hədiyə ola bilər? Çox şey, sürpriz deyilsin, yəni ki, sizin dediyiniz həqiqətən də sürprizə dəyər bir şey olacaq. Yaxşı. Onda siz burada əyləşirsiniz. Mən gedirəm.
Maşındadır burada, avtomobildədir. Avtomobildən götürüb gəlirəm. Özü mənim avtomobilimdədir. Bəli, hal-hazırda bizim nəğməli bir qonağımız var. O qonağımız artıq gəlibdir. Biz içəri keçəcəyik, çünki bilirəm ki, Pərvinin, Ceyhunun sevdiyi bir sənətkardır. Elə bizim də, elə Azərbaycan xalqında sevdiyi bir sənətkardır. Gəl onun qapının arxasında çox gözlətməyək. Yox, alo demirik. Elə qapını birbaşa açırıq, elə özü içəri gelir. Xoş gəlibsən, ay Elnur. Respublikanın əməkdar artisti, mənim dostum, gözəl insan. Başında durdum, dumanın özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanın özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan gözəl yurdum, dumanlar başında dastana döndü, dastana döndü. Uşaqlar hazırsınız? Bəli. Gələ bilərik? Gəl. Elnur bəy, üzərindəki kurtkanı alım, gedəndə aparmayacağım, narahat olma, çıxar. Ver, telefonlar da ver mənə. Elnur elə bil ki, gedəndə bunun kutuqasını aparacam, amma gözüm düşüb, qəşəngdir. Yaraşar, mənə də yaraşar, yaraşar. Bunu qoyuruq uşaqlar, mənlik. Sağ ol. Elnur, zəhmət deyirsə, keç oradan əyləş. Telefonlar götürdü ki, kutuqa getdi, telefon da gedəri. Necəsən? Əla. Kim gəlin? Elnur Zeynəbov. Elnur, gördüyüm bu iki insan, iki gözəl insan bizim idmançılardır. Azərbaycanda öz sözünü deyib, hətta dünya arenasında öz sözünü deyən insanlardır və ona doğru da gedirlər, hazırlaşırlar ağırlıq qaldırmaq üzrə. Ceyhundur, Pərvindir. Əslində, onlar da düzdür, vətənimin hər bölgəsi gözəldir, hər rayona, hər kəndi, hər şəhəri gözəldir. Amma sadəcə Qarabağ bölgəsindəndir. Bilirəm ki, sən də Qarabağ bölgəsindənsən, gözəl yurdumuz Ağdamdansan. Elə Ceyhun Füzulidəndir, Cəbrayıldan Pərvin. Sən də Ağdamlı, mən də ki, özümü demirəm. Hə? Elə biləm, qardaşdırlar. Yox, yaxın dostlar, bir yerdə məşq eləyirlər, bir yerdə, bax, gördüyün o dünya arenası var, bərabər fəth eləyiblər ona. Maşallah olsun, təbrik edirəm, uğurlar bor olsun, hər biri bizim fəxrimizdir. Mən şəxsən bizim idmançılarımızdan hər zaman fəxr etmişəm, yəni bunu hər kəs bilir. Onlar dünyada bizim bayrağımızı qaldırdılar ucalara və ona görə də xüsusi təşəkkürümü bildirəm hər birinə. Və sağ olsun, bizim dövlətimizin də hər zaman bildiyimiz kimi idmanımıza xüsusi dəstəyi var və buna görə də dövlətimizə, dövlət başçımıza təşəkkürümüzü bildiririk və uğurlar arzu edirəm həqiqətən hər birinə. Çox şad oldum, yaxından da tanış olmağıma və bu evdə, bu ocaqda olmağımdan da çox məmnunam və sizə də təşəkkürümü bildirirəm, Coşkun bəy, sağ olun. Sən sağ ol, qardaş. Elnur, neçə kilosan? Allah, son zamanlar bilmirəm, çək... Tam sən bol, Elnur, bilirəm, nəysə, dey. Yox, mən çəkildə elə bir problem yoxdur. Haradasa 85-86 arası. Belə. Səncə, Pərvin, Pərvin, zəhmət deyirsə bir ayaq üstə durardın. Gördün də Pərvini. Bax, səncə Pərvin neçə kilo qaldıra bilər? 100-dən yuxarı. Yəni, bir rəqəm deyə də, 100-dən yuxarı belə. Aynı, 105-106 yallah xeyir versin. İki sənin çəkivi qaldırır, ey? Sən Allah, ay maşallah, ay maşallah, ay maşallah. Onda çox tanışmıyıq. Çox tanışmıyıq, söhbət elə ver. Buyur, eyləş. Ceyhun. Birazdan gedəcək onların zalına, orada zalda məşq edirlər. Ceyhun məni qaldıracaq, Pərvin də səni. Məşq eləyəcək bizdən.
Estağfurullah. Yok yok, deyir yani, öyle bir şey eləməyəcək, narahat olma, el olur, çəkinmə, sözsüz ki bir zarafatdır. Cihun. Her zaman bana bir həqiqət olur, onu da biraz. Cihun, bizim sənətkarımız gəldi, dəyərli insan gəldi və bilirəm ki, sən də çox sevdiyin bir insandır. Elnur Zeynalov, əməkdar artistimiz. Sən təəssüratları almaq istəyərdin. Bəli, sizə deyir kimi, çox sevərək dinlədiyim, hörmət etdiyim sənətçilərdən biridir. Xoş gəlib bir daha. Çox şad oldum ki, Elnur bəyi burada gördüm. Bu dağdan o dağa ötəndi duman, yüz yeri dolaşıb gedəndi güman. Dürürüm yol verməz dolanamıma, dür onu bilirəm sən də azmışlar. Elnur. İdmanı sevirsən? Baxmaq, hə. Belə futbol oynamaq olsun, ağırlıq qaldırmaq olsun. Yaxın dostum var, iş adamdır. Siz də tanışsın, amma adını deməyəcəm. Reklam var, hə. Bir gün görüşürüz, demək olar ki, gündəlik görüşürük. Zəng vurdu mənə ki, haradasan, dedim futboldayam. Dedi ki, Allah, oldu, oldu, yaxşı. Telefon bağladı, aradan bir 3-4 gün keçdi, bir də, amma ondan sonra görüşmüş. Bir də zəng vurdu, nə inirsən, nə varsan, dedim futboldayam. Yəni, elə zənglər vurur ki, bu həftədə bir dəfə eyni saatlar düşür. Harcısın futbolda oldu, oldu. Aradan bir, nə vaxt zəng, 5-10 dəfə zəng vurub, belə oldu, oldu. Sonra bir də zəng vuranda dedi ki, nə varsan, dedim futboldayam. Dəni dedi, nə qədər futbol oynarsın? Dedim, mən futbol oynarım, Qarabağın oyununa baxmağa gəlmişim. Qəşənc, qəşənc. Mən oynamağa gedirəm. Demək ki, baxmaqdır. Sən hər həftə Qarabağın oyununa baxmağa gedirsən. Əslində, Elnur sosial şəbəkədə var və mən Elnuru izləyirəm, o məni izləməsə də. Orada görürəm, Qarabağla bağlı paylaşımlarını görürəm. Elnur elə bir Qarabağlı olaraq Qarabağ futbol komandasına da balet edir. Yox, mən yəni Ağdamdan bizdə olandan balaca yaşlarımda mən Ağdam yəni klubu, Qarabağ klubu yəni oynayanda İmarət stadionunda mən oraya getmişəm. Çox getmişəm, dəfələrlə getmişəm. Getmişəm deyəndə aparıblar da. Amma ümumən mən birdən görürsüz deyirlər, nə bilim Barcelona, Real, Milan, düzdür. Onlar yəni dünyada tanınmış şey. Amma mənim Barcelona'm da, Real'ım da Qarabağ. Yani belə götürək. Məncə elə sən azar keçdiyi Qarabağ eləyə. Yox, elə eləm. Valla başqa futbola baxmıram. Düzdür, maraqlı futbollar olanda nəsə qarşıma çıxarsa baxaram. Amma belə durum deyim ki, filan vaxtı filan klub oynayacaq. Yani elə bir şey məndə yoxdur. Qarabağa mahardır mən orada. Eləcə də Qarabağla bərabər ölkə çempionatında xaric. Təbii ki, Qarabağ öndədir. Amma Avrokuboklarda, ümumiyyətcə xarici klublarla qarşılaşacaq hər hansı bir klubumuz varsa, həmişə onun yanında olmuşam mən. Elnur müğənni olmasaydı, nə olmaq istəyərdi? Hamı fikirləşməmişəm. Yaxşı ki, bu sualı verdim ha. Onda get fikirləş, gələn həftə, yəni bu verilişə gələrsən, bir də bu sualı sənə verirəm. Ümumiyyətcə, beyninə nə keçib? Yəni, bir düşünsən, bir fikirləşsən. Futbolçu ola bilərdin? Yox. Mən ola bilməzdim, mən çünki uşaq vaxtı oynamışam, o potensialı özümdə görməmişəm həmişə. Yəni, hazır top axtarmışam, onda da təmizdir. Amma həmişə istəmişəm idarə etməm, idarə etmədə çalışım. Amma bilmirəm nə, amma istəmişəm. Yəni, o bizneslə də bağlı ola bilərdi, hər hansı bir dövlət qurumunda da ola bilərdi. İdarə etməni çox sevirəm. Yəni, sən deyirsən ki, sənə hansısa bir vəzifəyə bir şirkət rəhbəri kimi dəvət eləyə bilərlər də. Məncə, Elnur, niyə yaraşır sənə? Görünüş olaraq da yaraşır, yaraşıqlı da insansan, hər kəs də səni sevir, saygısı var. Biz çayımızı içək, ondan sonra yavaş-yavaş gedək sizin zala. Zalda görüm, məni kim qaldıra biləcək? Düzdür, elə, mənim də çox belə kilom yoxdur. 77 kiloyam, düzdür. Sən yüzü də üstünə qoyub məni qaldıra bilərsən. Mən belə şlanqın üzərinə belə uzansam, 177 kilo belə rahat şəkildə qaldıra bilərsən. Valla, elə şey eləmərəm, amma ağırıq qaldırıram. Mən üstü eləmə elə, nətər eləmərəm, ey? Valla, insan... Mən eləmirəm, hə? Mən... Skoçdaq nədə o qaldırdınız üstü? Tərazlıq saxlamaq qeyri-mümkündür, yəni bir şey, alması bir şey deyil. Düz deyə də bir tərəfin ağırdır, bir tərəfin yüngül. Ayaq tərəf yüngül olur.
Desem bandam kimi böyle şpagat açım otururum ben. Elnur, belki bize xırda bir zümzüm eləyəsən. Sən Elnuru görmüşüksə, onun səsindən bəhrələnmədiksə, ta nə oldu? Sənə mən gözlərimi qurban edim, qurban edim, qurban edim. Hər kəsi aşkım ilə heyran edim, heyran edim, heyran edim. Başına qaydanım, qaydanım dolanım ya. Köyünü şamı səhər cövlan edim, cövlan edim, cövlan edim. Köyünü şamı səhər cövlan edim, cövlan edim, cövlan edim. Köyünü, köyünü, köyünü şamı səhər cövlan edim. Kadr arxasında burada bizi izləyənlər də var. Onlar da qəşəng bir dənə alqış göndərdi Elnura. Elnur, Allah səs və qüvvət versin. Allah sənin millətimizə, xalqımıza çox görməsin. Allah sənin kimi dəyərli insanları millətimizə çox görməsin. Bax, belə dəyərli insanları, idmançılarımızı. İndi isə gəlin biz keçid eləyək Pərvinin çəkdiyi şəkilləri. Görək Pərvin bizə nə şəkillər çəkibdir, nəyi göstərəcəkdir, onu izləyək, ondan sonra biz yollanacaq birbaşa Pərvinin zalına. Orada mən nələr gözləyir, biraz da görəcəksiniz. Biz gəldik, çatdıq, deməli, Pərvingilin məşq elədiyi zala. Həyəcan var. Həyəcan yox, niyə həyəcan olur ki, orada nə var? Hə, sən də çəkəcək, niyə çəkməyək? Yuxarıdan deyilək ki, məni çəkməyə gəliblər. Məndə həyəcan var, səndə necə? Yox, məndə həyəcan falan yoxdur. Niyə, bəs bayaq deyəcəm, bizi belə... Yox, mən deyəcəm, qaldırıb turlayacaqlar, dedi, belə qaldırıb turlayacaqlar. Onlar dedi, heç nə eləməyəcək. İndi burada həyəcan yoxdur, içəri girəm. Yaxşı, bizə baxırlar orada. Tərs-tərs baxırlar. Pis-pis baxırlar. Gedək görək başımıza nə iş gəlir. Ya Allah, xeyir. Deyəm, mən qapını özüm açım ki, sonra mənə pis davranmasınlar. Gəl, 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 gəl. Xoş gəlibsən. Elnur, gəl o qapını da sən xoşda. Gəl, qardaşım, gəl, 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 gəl. Sən necə avtomobil idarə edirdinsə, biz sənə çata bilmirdik, ha?
Nətər də vəziyyət? Yaxşıdır. Razım keyli. Hazırıq? Əlbəttə ki, hazırıq. İsim mərəkətləri? Bəli, hələ ki, yüngül çəkinə razım keyliyirik. Sonra artıracaq inşallah. Yüngül çəkidə edin neçə kilodur? 50 kilodur razım keyli. 50 kilo mənim çəkimdə, Allah hep etiksin səninə. 50 kilodur razım keyli. Sonra artıracaq. Getdik. Hal-hazırda biz İsmail müəllimin yanındayıq, Pərvinin məşqçisidir. İsmail müəllim, Pərvin necə məşq eləyir, necə birdən-birə gəldi bu kiloları qaldırmağa, bunun gücü yetdi? Ümumiyyətcə, başqa Pərvin kimi tələbələrimiz var, fiziki məhdudiyyətdir. Pərvin çox iradəli oğlandır. Yəni, o hər adamda olmaq, məşqə həm o başlayır başlamağına, amma davam etmək hər adamı, yəni, necə deyəm, iradə çatmır da, yəni davam eləmək iradə çatmır. Yox, Pərvin ən əsas məşqdə mən deyəm iradədir. Bu iradə də onda maşallah olsun var. Bu mənim zanımda 6 ildə bir az yuxarı məşq edir, 6 ildə gəlir zalıma gedir. Maşallah, nə vaxt etsən də, yəni yağış oldu, qar oldu, maşın oldu, olmadı, o məşqinə gəlir. Yəni belə bir adam, bir adamdan yəni red gedir. Biri var kimsə forma üçün, kimsə nəsə üçün edirsə, Pərvin yox, sırf qarşıdan məqsədini qoymuşdu və onu da yerinə yetirdi. Və nəhayət gəldi çatdıq verilişimizin sonuna. Elə sağollaşmanı buradan, zaldan eləyirik. Çünki idmançılarımız qalıb burada məşq eləyəcəklər. Biz isə gedirik yeni verilişlər çəkməyə. Son sözün bugünkü verilişimizə aid nə ola bilər? Nə məsləhət verə bilərsən? Allah, ARB televiziyasına təşəkkürümü bildirəm bu layihə üçün. Çox şad oldum. Elnur müəllimi də gördüyüm üçün, sizi də gördüyüm üçün çox möhtəşəm bir gün oldu, təşəkkür edirəm. Gələn ayaqlarımız var olsun, təşəkkürlə bir daha, çox sağ olun. Çox sağ ol Pərvin. Ceyhun, qısa da olsa səndən də bir balaca məsləhətləri eşitmək istəyərdik. Mən də öz təşəkkür edirəm sizə, çox sağ olun, bizi işıqlandırdınız, gəldiniz. Sizin yeni layihəyə uğurlar arzulayıram. Bəyə də çox sağ olun, minnətdaram, çox sağ olun, işıqlandırırsınız, uğurlar sizə. Siz sağ olun, yaxşı ki elə varsınız, yaxşı ki sizi tanıdıq və sonda sözsüz ki bizim dəyərli sənətkarımız, Respublikanın əməkdar artisti Elnur Zeynalovun da fikirlərini almaq istəyirəm. Buyur Elnur. Şuşqun, ilk öncə bir daha deyirəm, təşəkkürümü bildirəm yaradıcı heyətinizə, rəhbəriniz başda olmaq hər bir kəsə və mənim üçün həqiqətən biz sənətçinin mükafat bilirsiniz nədir? İndi dövlət tərəfindən verilən tamam başqadır, amma xalqın verdiyi qiymət tamam başqadır, əlbəttə ki. Və bu gözəl insanlarla Pərvin və Ceyhun qardaşımla tanış olmama çox şad oldum. Həqiqətən ailələrlə tanış oldum. Bilirsiniz, biz bayaq yenə dedim. Yəni, oxuyan çoxdur, isimlə qarışıq. Amma belə oğullarımız az-azdır. Allah hər birini var eləsin, Allah hər birini qorusun və İnşallah sizin də verilişiniz uğurlu olsun, davamlı olsun, axarlı olsun. Çox sağ ol, minnətdaram Elnur və mən də sonda geyimim üçün Biləcəri qəsəbəsində yerləşən Sosietə Bakıya öz təşəkkürümü bildirirəm və qısa da olsa bir söz demək istəyirəm. Ayağın varsa ayaqsızlığa, qolun varsa qolsuzluğa namizədsən. Gəlin bir-birimizə ayaq olub qol olağın və əsas odur ki, göz olağın. Bir-birimizi görəyin, bir-birimizi sevəyin və deyəyin. Yaxşı ki varsan, elə yaxşı ki varsınız, bizi izlədiniz. Yaxşı ki varsınız, bizimlə bərabərsiniz. Gələn həftə ARB televiziyasında yaxşı ki varsan verilişində görüşmək ümidi ilə çalışın, salamat qalın. Verilişin sponsoru Kristal Ticarət Mərkəzi.